Qardaş, Yardımlı rayonunun səhiyyəsi. Bax bu da. Acıl, skora. Skora durublar burada hamısı. Bax indi gəlib girmişəm, evdən zəng eləmişəm. Cavab verən olub bir. Adım familiyasını deməyib. Gəlib vermişəm, çək sizə telefonu. Gəlib şey eləyib, telefonda demişəm gəl, indi bu saatda bu adam deyir, indi gəlib çıxmışıq, xəstəy gətir buraya. Və beləncə istəyir bu Azərbaycanın səhiyyəsi. İndi də skoraları çəkib sizə göstərəcək. Belə skora 1000 manat, 1500 manat hökumət bunlara pul verir. 1000 manat, 1500 manat hökumət bunlara pul verir. Və bunlar nə olacaq? Bu da durublar. Hamısı da durublar burada. Gəlmirəm, kefim istəmir, gəlmirəm. Zamisur ora. Bu da bir skora, iki skora. O birisiləri də çəkim görsədim. İkisi hələ buradadır. Üç skora. 4 skora. 5 skora. 6 skora. 7 skora. Biri də o da 8 skora. Yardımlının səhiyyəsinə bax. Özləri kefi istəyəndə gedirlər, kefi istəyəndə getmirlər. Hamısı da oturuşub içəridə çay vururlar. Bu daha beləncə hökumətdən danış. Hökumət ayırsın pulu, bunlar yesinlər burada. Xəstə də ölsün evdə. Budur, yardımlının işi budur. Yardımlının işi budur. Qardaş, bundan artıq mənə bir şey deməyə, day deməyim. Budur. Və nə eləyək? Biz öldürək də xəstələrimizi.